hanımlar ve cenablar. 2 saat sizinle. Üz üze olacak. Gönül Habib kızı. Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Bakı vaxtı ilə saat 17:15 dəqiqədir. Dünya televiziyasının birinci studiyasından canlı yayımlanırıq. Bizi izləyən bütün televiziya tamaşaçılarına öz dərin təşəkkürümüzü bildiririk. Eyni zamanda təşəkkür edirəm ona görə ki, bizə inanırsınız, bizimlə əlaqə saxlayırsınız, dərdlərinizi, problemlərinizi bizimlə bölüşürsünüz. Əziz izləyicilərimiz, bugünkü efirə də biz hazırıq. Beləliklə, başladıq. Efirdə üz üzədir. Hörmətli televiziya tamaşaçıları, böyük məmnuniyyətlə bugünkü efirimizdə iştirak edən qonaqları sizə təqdim etmək istərdim. Bəhmən müəllim İmanov, hüquq müdafiəçisi, xoş gördük sizi, hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm, dəvətimizi qəbul etdiniz. Anar müəllim Vəziroğlu, jurnalist həmkarımız, filologiya üzrə fəlsəfə doktoru, Addım Az saytının baş redaktoru. Salam, xoş gördük sizi və qeyd etmək istərdim ki, bugünkü efirimizdə bir qonağımız da var. Tağı Hüseynov, Azər Hüquq Mərkəzinin direktoru. Hal-hazırda bizə müraciət edən şəxslərlə Tağı müəllim görüşür, birazdan bizə qoşulacaq və bugünkü efirimizdə bir xanım da iştirak edir. Sahibə xanım Əliyeva. Xoş gördük sizi. Necəsiz? Çox sağ olun, Allah əmrəyəm. Hörmətli televiziya tamaşaçıları, Sahibə xanım Dünya Televiziyasına məktub yazdı. Həmin məktubu sizə təqdim edirəm. Bax, bu... Söyləyim ki, məktub formasında yazılıb. Dünya Televiziyasına gətirdilər bu məktubu. Məktubla tanış olduq. Sözün düzünü deyim ki, xanımın məktubunu oxuduqda çox narahat olduq, hamımız. Çünki 70 yaşında olan bir ananın, bir bacının, bir Azərbaycan qadınının bu vəziyyətə düşməsi bizi çox narahat etdi. Biz onu efirə dəvət etdik və söyləyim ki, efirə dəvət etməmişdən də öncə dəfələrlə bu xanımla telefon vasitəsilə əlaqə saxladım. Əhvalını soruşdum, söylədim, narahat olmayın. Sahibə xanım, sizinlə görüşəcəyik, efirə dəvət edəcəm, gələcəksiniz. Düzdürmü, Sahibə xanım? Bəli, bəli. Sahibə xanımın şikayəti qardaşının oğlundandır. Belə ki, xanım qeyd edir ki, gəlin onun özünü dinləyək. Qoy, özü danışsın. Sahibə xanım, Sahibə ana, necəsiz? Birinci bayaq soruşdum. Yaxşısınız. Həyəcanınız yoxdur ki? Yox, biraz var. Gəl, söhbət eləyək sizinə. Eləyək. Dərdləşək. Hə, dərdləşək. 70 yaşınız var? Bəli. Ailə qurmamısınız? Yox. Ailəniz neçə nəfərdən ibarət olub? Yəni, evdə neçə uşaq olmuşsunuz? Qardaş, bacı? Qardaşım, başım çox olacaq, amma Allahın kömək ilə, hamısı Allahın kömək ilə rəhmətə yerindir. Qalmışım tək. Allahın rəhmətə yerindir. Qalmışım tək. Qardaşınız, bacınız hamısı rəhmətə yerindir. Qardaşım, başım rəhmətə yerindir. Evdə son 5-i olmuşsunuz siz? Bəli, bəli. İndi bir dənə qardaşım oğlu var, qardaşım oğluna ümit bağladım. Mən deyirəm ki, qardaşım oğlu ola ki, mən təkəm. Mən apar, yenə demək ki, məni çağırmıyım. Gəlin,
geniş bu mövzuya toxunaq. Söylediniz ki, qardaşlarınız olub, bacılarınız olub. Hamısı rəhmətə gedib. Münasibətləriniz onlarla necə olub? Yaxşı olubdur. Yaxşı olub, sağlıqlarında. Balaca olmuşam, hamısı məni çox sevdi. Aha, bəs onların övladları ilə münasibətləriniz necə olub? Onların övladlarını heç görmürüm, hərəsi dalıb bir yana. Hərəsi bir yandadır. Hərəsi bir yandadır, sizi itirib axtaran yoxdur? Yox, yox, yox. Niyə maraqlanmırlar sizlə? Yəni, nəyəsə maraqlanmırlar. Bəlkə sizdən küsüblər? Yox, nəyəm küsüblər, bilməyəm, qaşqında birinin yolda xəstədir, birinin qaynası ölübdür. Ondan sonra da başlara... Qaynana ölüb başa düşdüm, qaynananın bibiyə nə aidiyyatı var? İndi bibi olsan da başlara qarşıqda ona görə gələ bilmirlər. Xəstəyəri də var bu. O saatda ona görə gəlib gedə bilmirlər. Neyiniyim bilmirlər? Başa düşdüm ki, münasibətləriniz soyuqdur. Hə, soyuqdur. Bəs bu qardaşınız oğlu ki var, indi bu saatda adını söyləyəcəm, məktubda qeyd etmişsiniz, Elşad. Elşad, hə. Düzdürmü? Bəli. Elşad hansı qardaşınızın oğludur? Tanrıverdinin oğlu, düzdürmü? Rəhmətlik Tanrıverdi qardaşınızın oğlu Elşad. Elşadla əvvəldə münasibətiniz yaxşı olur? Yox, əvvəldə bizim babatdır, amma sonra soğuk olur. Babat dedikdə siz nəyi nəzərdə tutursunuz? Yəni, babatdır, yəni necə olub münasibətiniz? Onun evinə gedib gəlirdi? Onun evinə gedib gəlirdi, benim məkinə mən kömək edirdim, benim qardaşım oldu. Siz kömək edirdiniz, yoxsa o sizə kömək edirdiniz? Yox, onun elmək kəsodun, elə işi gücü yoxdur, mən ona kömək edirdim. Mənim üçün maraqlıdır, sizin gəliriniz haradan idi ki? Gəlimiz belə gəlimiz yoxdur, gəlmək mən işim bilə tək adamdım. Maşımı aradım, benim məki ona demək, bir kəsə kömək edirdim. Hə, işləyən vaxtı. İşləyən vaxtı, hə. Hə, işləyən vaxtı. Gedirdim, deyirim, görüm uşaqlar nətədi. Helə, helə oldu, yoxsa başqa şey olamadı. Tağı müəllimi görmək istəyirdiniz, hə? Hə, bəli. Bax, Tağı müəllim gəldi. O, xoş gəldi, o, xoş gəldi. Tağı müəllim, mən üzbeyəz kanalda çox görmüşəm. Allahım, bu gün təşkür edir. Mən Tağı müəllimdə üzbeyəz oturmuşam. Tağı müəllimi görmək istəyirdi. Tağı müəllim mənim qardaşımdır. Bax. Hə, illaf yaxşı. Tağı Hüseynov, Azər Hüquq Mərkəzinin direktoru efirdədir, studiyadadır. Tağı, xoş gördük sizi. Bəyək edirəm kimi. İspes kanalında da... Bax, siz dünya televiziyasındasınız bir dəqiqə. Gəl dünya televiziyasından danışaq. Hə, oldu. Demək, Azər Hüquq Mərkəzinin direktoru Tağı Hüseynov efirdədir. Hal-hazırda siz onu ekranlarda görürsünüz. Eyni zamanda Tağı müəllimə aid olan əlaqə nömrələr də təqdim olunur. Qeyd etmək istərdim ki, verişimizin son dəqiqələrinə qədər Tağı müəllim çıxış edərkən onun əlaqə nömrələri təqdim olunacaq. Tağı müəllimlə görüşmək istəyirsinizsə, bu əlaqə nömrələrinə zəng edin. Tağı müəllimin işçisi, köməkçisi zənglərə cavab verəcək. Probleminizi söyləyin, sizin üçün vaxt ayrılsın və həmin vaxtda da Tağı müəllim sizinlə görüşsün. Hər zaman söylüyürəm, deyirəm ki, Dünya Televiziyasına, belə deyək, efirə çıxan şəxslər gəlsinlər, böyük məmuniyyətlə biz onları qarşılayacaq, problemləri ilə tanış olacaq. Öncə zəng edin, sonra gəlin, amma bir də görsünüz ki, səbirləri çatmır, gəlirlər, Tağı müəllim istəyirlər, digər hüquqşünaslarımızı istəyirlər. Bax, bugün də Tağı müəllimlə görüşmək istəyən adamlar var idi, ona görə bir neçə dəqiqə Tağı müəllim efirə, studiyaya gec daxil oldu. Qaynar xəttimiz təqdim olunur sizə, qaynar xəttlə əlaqə saxlayın, qaynar xəttin WhatsApp nömrəsi də var, WhatsApp-a da yaza bilərsiniz. Eyni zamanda qeyd etmək istərdim ki, həftənin bütün günləri səhər saat 11-dən axşam saat 21-ə qədər sizin zəngləriniz qəbul olunacaq, SMS-ləriniz qəbul olunacaq. Bu nömrədən əlavə isə bizim verilişimiz efirdə olarkən, efir otağına aid olan bir əlaqə nömrəmiz də var. 018-648-0847. Təkrar edirəm, 018-648-0847. Bu nömrəyə də zəng edin. Xanımı tanıyırsınızsa, Sahibə Əliyevanı tanıyırsınızsa, bu ailənin problemindən xəbəriniz varsa, mümkünsə bizimlə əlaqə saxlayın. Çox istərdim Sahibə xanımın qohumları zəng etsin, doğmaları zəng etsin. Rəhmətlik qardaşı Tanrıverdinin oğlu Elşad zəng etsin. Onu dinləmək istərdik. Nəyə görə bu xanım bu yaşda, 70 yaşında saçı ağarmış bu ana, bu qadın küçələrdədir. Niyə? Niyə bu hala düşüb? Nəyə görə? Səbəb nədir? Yəni, bu boyda qohum-əqrəbə içərisində bu xanıma bir yer olmadı mı?
Yəni bu evlərin içərisində bir künc tapılmadı mı ki bu qadın orada otursun? Yəni evinizdə bir stəkan su olmadı mı ki bu xanımın qabağına su qoyasız, çay qoyasız, çörək qoyasız? Bilmirəm niyə, niyə bu xanım bu saat bax bu vəziyyətdədir. Çox istərdim sizi dinləyim, çox istərdim. Tək Tanrıverdinin, rəhmətli Tanrıverdinin oğlu Elşada aid deyil, bütün qohumlara aiddir. Yəni hər birinizi dinləməyə hazırıq. Çox xahiş edirik, bizimlə əlaqə saxlayın. Və bu qadınla bağlı gəlin elə edək ki, bu problemi həll edək. Söhbətimizi davam etdirək. Demək, Elşadla münasibətləriniz, qardaşınız oğlu ilə münasibətləriniz əvvəl normal olub, bir-birinizin evinə gedib gəlmişsiniz. Amma indi gəlmir. Aha, əvvəl siz yaşamışsınız, əvvəlki ünvanınızı söyləyin, indi kirayda yaşırsınız, düzdürmü? İndi kirayda, ofisiyada yaşayırım. Aha, əvvəl siz yataqxanada yaşamışsınız, düzdürmü? Biz olsam, öncə otaqda yaşamışam, gəlib gəldim ki, yağış sözüldü, yorulmuşam, yaşdı. Bax, qulaq asın, bax, siz mənə yazmışsınız. Məlumat üçün bildirmək istəyirəm ki, mən ailə üzvlərimlə 1993-cü ildə Laçın rayonunun Ağcakənd kəndindən məcburi köçkün düşərək Sumqayıt şəhərinə pənah gətirmiş. Sumqayıt şəhəri 76-cı məhəllə 5 saylı yataqxananın 191 saylı otağında məskunlaşmışam. Əvvəl orada yaşamışsınız. Hə, orada yaşamışam. Eyni zamanda siz orada yaşayanda fabrikada da çalışmışsınız. Gedim işə gəldim, ondan sonra kamerdanmağa gəldim. Gəldim, müraz edəlim. Kamerdanmağa orada yer verdi. 5-ci mərtəbədə. Gedim işə gəldim ki, yağış yağdı. Yorulu şeymiş sanırsa. Qapının bir tərəfində yorulu, baxdım ki, yorulan yaşlıydı. Qapının da arxasında oturur, dik oturur, baxdım. Deyirim, qoy gən damsa, məni burada soracaq. Mən ofamda yaşamışam. Demək ki, sizin yaşadığınız yer, yataqxana, qəzalı olduğu üçün, qəzalı olduğu üçün, siz məktubunuzda da qeyd etmişsiniz, Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən həmin yataqxanada yaşayan sakinlərə, o cümlədən mənə 25.500 manat kompensasiya verildi. Və bildirildi ki, həmin pul ilə özümüzə başqa yerdən yaşayış sahəsi alaq. Sizə də verildi. Elə adam oldu ki, aylar oldu, ona 30 min verilir, amma mən təqdim edəyim, bana 5 min 500 verilir. Aydındır. Pulu nə vaxt götürdünüz? 2008-in bilməm, hansı ayında da. 2008 olmaz. 2018 olur. 18 bəlkə. Neçə ildir siz, neçə vaxtdır siz kira edəsiniz? Bir ildir, bir il, 2 aydır ki, mən kira edəm. Bir il, 3 ay. Hə, bir üç ay. Demək, bir il üç ay bundan qabaq olur. Bir il atmışam orada qardaşım olur. Aha, bir ildə qardaşın olur. Eləmək ki, bana demişəm düzələr, demişəm düzələr. Qoy düzəlsin, bəlkə mən deyəmək ki, mən təzəqəmişəm deyəm. Ayrı əkən düşünürəm, bəlkə mən deyəmək ki, düzələr də yaxşı olar. Bana nə bilmək, el söz atıda çıxıb gəmişəm, çöldə atmışam. Pulu kimdən götürmüşsünüz? Elşadla götürmüşəm. Elşadla? Hə. Bankdan getdiniz, götürdünüz? Hə, bankdan götürmüşəm. Götürdünüz və pulu verdiniz Elşada? Hə, verdim Elşada. Dedim, apar getdiyim bana ev ki, mən də 5-mi köşümü yığılan maşana apardır, söylər, qapını dönər. Ondan sonra onu orada yudurlar, təmizlədilər, indi hələ mənim 5-im orada. Sizin paltalarınızı yudurlar, əşyalarınızı təmizlədilər? Yox, elməki su vardı, özüm də köməklərim yuduq, elədik, təmizlədik, yıxdıq oraya. Bir müddətdən sonra nələr baş verdi? Əvvəl münasibətləriniz, məktubda qeyd etmişsiniz ki, əvvəl münasibətlərimiz yaxşı idi. Yaxşı idi. Bir gün sonra, iki gün sonra gördüm, qarışım oğlanla, mabili. Ah, sənə getmişəsin var, nə vəcəm, dedim, dur ki, cənim var. Qulaq as mənə, qardaşınızın oğlunun neçə yaşı var? Qarışımın oğlunun 60 yaşı var. Fırıldaq. 60 yaşı var. Hə, yaşlıdır, 60 yaşı var. Nəvəsi var? Hə, var. Var, hə. Aydındır. Tağım əlim, eşi də işsin. Söndüm, anar müəllim onu dedim ki, yenə qadınlar. İncimətsin qadınlar. Həm qadınlarsız həyat olmaz, yaşayış olmaz. Çünki bizi də dünyaya gətirən təbii ki, qadındır. Bəlkə tağım əlim, bir sual verək ki, gəlinindən necə, razıdır yoxsa? İndi ora gələm. Gəlinizdən razı deyilsiniz. Qardaşının gəlini, belə deyək. Gəlini var, ondan da nə razıyam? Amma fitnə mənbəyidir. Öz yoldaşına nə razıyam, üçün nə fitnə mənbəyidirlər. Yəni, kişi iradəcə zəif olanda söhbət muskulun çəkisindən getmir. Ola bilsin, laydivardır, ancaq arvadın qabağında əsir.
Arvadın səsi gələndə ayaqlar əsir. Hə, elə kişilər olanda, iradəcə zəif olanda, bəli. Bax, bu qadınlar belə bir qohumu da evdən çıxartmağa nail olurlar. Yox, kişi yerində olanda, kişinin iradəsi olanda təbii ki, qadına deyir ki, əzizim, sən də mənim, belə deyək də, ən dəyərlimsən. Ancaq mən Allahı hər kəsdən dəyərli bilirəm. Bu qadına da Allah üçün edirəm. Hələ qohumluğu qoyuq kənara, hər şeyi qoyaq kənara. Əgər bir insan, bir insana kömək edirsə, siz dediyiniz kimi, bir boşqab, həmişə deyirəm, edirəm o supa şorba deyirlər də bizim dildə. O bir çömçə suyu, adi bir suyu o supun içinə atanda şorbanın, bir adamın yeməyi hazır olur əlavə. Heç nə yox, adi bir suyla. Ona görə də onun yükü də olmaz. Uzaq başı üz üstləm incimiyin, bir kəniz kimi də istifadə edəcəklər. Deyəcəklər ki, evin orasını yığışdır, burasını yığışdır. Deməyəcək ki, yığışdırmıram. Yəni, belə bir adamdır, üzü yola normal adamdır. İndi sadəcə olaraq o dediyimiz kimi, evdə ki, o komandir ol be, dözənməyib də axırda. Knopkasını basıb kişinin ki, bunu oradan getməlidir. Əfsuslar olsun ki, nə bilim, valla, necə yaşayırlar? Mən bir siz nə düşünürəm ki, onu xanım, üzr istəyirəm, digər kanallarda da deyirəm. Təbii ki, burada, birinci ilə burada demişəm. Bura bütün kanalların içində mənim üçün ən doğma olan. Çünki buranın istər rəhbər heyətindən tutunur, istər aparıcılar, istər digər operatorlar, rejissorlar, hamısı adamdan çox isti münasibətdə olurlar. Yəni, belə deyək də, ekspertlikdən əlavə bir dostluq, yoldaşlıq, qardaşlıq da yaranır. Ölsün yerə girsin o oğul, o qardaş ki, onun anasını, onun bacısını kimlərsə incidir və o ona müdaxilə eləyib kömək eləyə bilmir. Xanımın övladı yoxdur, ərdə olmur. Qardaşı da yoxdur. Xalacı rəhmədə idi. Hə, yəni deməyim odur ki, mən xanımı üzr istəyirəm, aydın məsələ ki, mən sırf xanıma aid eləmirəm. Mən ümumi deyirəm ki, ölsün o kişilər, o oğullar, o qardaşlar ki, onlar öz namuslarını deyək də, çünki ana da namusdur, bacı da namusdur, həyat yoldaşı namusdur, qız da namusdur. Bu dördünə gər qoruya bilmirsənsə, sən niyə kişisən axı? Sənin nə haqqın var sən o kişi adını gəzdirməyə? Bəli, ona qalsa elə gücə qalanda qadınların içində birisi ki, fitnesinə məşğul olanlar var ki, elə bir-iki dənə kişini qaşa qaldırıb yıxadır. O demək ki, o kişi oldu, yox. Kişinin ürəyi kişi olmalıdır. İndi mən nə bilim, bax, xanım danışır, adamın ürəyi ağrıyır ki, təsəvvür edir, siz öz atamın bibisi də. Bibisi sayılır, bəli, xanım bibisi sayılır. Bibini atıram, çölə bibi gəlir, çıxır bura kanala danışır ki, çox qəribət ki, qardaşı oğlunu da 60 yaşında. Yəni, artıq müəyyən yaşındadır. Onda düzü, ünlü bir şey var. Birdən biz qarşı tərəfi istəmirik ittiham eləyək. Mən yenirəm, bu sözlər hamısı ümumidir. Sırf o adama yönəlməyib. Fikirini öyrənmə lazımdır. Amma bəli, fikirini, bəlkə İraq olsun, qadın elə bir əməl törədib ki, doğrudan bu heç ölkə sığası əməldir, ona görə çıxardıblar. Mən bilmirəm. Heç bir əməli yerə söyləyəm. Oturub qoxunada çay içirdim. Dedi ki, gəlinim onu geç gəl. Gəlinim onu geç gəl. Mən heç bir şey deyirəm. Mən heç bir şey qadir deyirəm, biləm ki. Özüm mən daşımla, torpağımla, körəmlə getmişim oraya. Mən elə deyək ki, məsəl üçün sizi... Yəni, pensiyandan da xəşləmişsən, da o qarşı? Hə, xəşləmişim, hə. Nədir, biz, Könü xanım demişəm, bir dənə künc veriblər də sənə. Xanım, üz üstəm, cəmat pişiyi üçün, iti üçün ev alır, ətən qoyur, satırları, qoyurlar ki, yer də tutsun, amma günahdır da, pişiyi niyə yağışın qarmaqdır da. 5 otaq özünün vardır, evinin qavanında 5 otaq mənim adına çitirdi. Danışam, deyir ki, gəl qaldanın, mən... Get qaldı, nedir? Xanım, sizin üçün ev tikiblərim. Nəcə ev qaldı? 25 mini vora xərcdir. Yoldaşı dedi ki, Azəy, cəhənnəm ol, geçəm buradan. İstəmin mən sən, cəhənnəm ol, geçəm. Yox, üzüşdən. Bəlkə deyir, buradan çıx, o bir evdə qal. Yox, mən oraya getməm. Yox, siz 25 mini alıb neynəmsiniz, bir dəqiqə. Verib ona da. Ona verdim, o ev tikib. Get evində qaldı, oldu səndir. Getməm, oraya getməm. Yox, günah səndədir. Oraya getməm, mən onun ailəsini xoşum gəlib. Bilbiyyək, yox, o nəyətində tikib o evi. Onda pulubu tələb elə. Oraya yaşadım. Onda pulubu tələb elə. Mən pulubu tələb elədim. Mən oraya getməm, mən onların pulubu tələb elədim. Yer evi satsın, pulubu tələb elədim. Də pulumu versin. Demə, demə. Qoy oğlan boşulsun efirə, qoy desin ki, mən 25 minə buna ev tikmişəm. Bir dəqiqə, sizin üçün o həyətdə ev eləyib? Ev eləyib, hə. Ev eləyib, sadəcə evlər ayrıdır, bir onun evidir, bir də sizin evidir. İndi o evə getmək istəmirsiniz. Yox. Çünki o evdə olarkən, belə deyək, o həyətdə olarkən sizə qarşı hörmətsizlik eləyiblər. Hə. Sizi təqdir eləyiblər.
dediğiniz kimi sövüblər, alçaldıblar. Düzdür mü? Mənə elə söylə. Yox, hamı edib onu. Bir dəqiqə, bir dəqiqə. Kim tərəfindən olunub? Bax bu təkcə. Məhz kim edib? Adını deyir də. Məsələn o adam kimdir? Kim idi? Yoldaşım adı deyir ki, çıx keçin. Gəl özüm mən paltarımı deyirəm. Gəlini. Yox. Gəlini. Hə, gəlini. Və qardaşın oğlu? Qardaşım oğlu heç şey deyil. Qardaşın oğlu heç bir şey deməyib, niyə tərpənirsən? Ev qardaşımın oğludur, bu evdə sənin evdir. Bəs qardaşın nəvələri nə deyib? Qardaşına dediyim bu barədə. Qardaşım rəhmətə gedir, başımız sözə sağlam. Yox, rəhmətə gedir. Qardaşınızın oğluna da, oğluna yəni. Qardaşım oğluna deyirəm, deyir ki, mən neyəyim özüm eləsən, ev burayı buzadır, gəl asker. Cəhənnəm olsun. Yox, bu evi bir halda tikib, o 25.500 deyirsən pul verir. 25.000 məlim. 25.500 pul verib, bank, dövlət ayırdığı pulu bankdan götürüb o qardaşı oğluna verib, belə başa düşdüm. Siz o pulu vermişsiniz qardaşınızın oğluna, Elşənə. Elşad da sənin üçün həyətində, öz həyətində 5 otaq kürsülü ev. 5 otaq kürsülü ev tikib sənə. Bir ildə yaşamısan o evdə. Bir ildən sonra nə oldu? Onun öz evi olub. Bu kişinin, qardaşı oğlunun evi olub. Bu təzə tikilən evdə yaşamısan? Yox. Yaşamamısan? Oranın öz evində yaşamam. Oranın işığı, qazı, suyu, bütün hər şəraiti var. Var, hə, el evdir. Heç bir gün də olsun o evdə yaşamamısan? Yox, yaşamam. Neçə otaqdır? Niyə yaşamırsan? Ürəyim sınıfı istəmirəm, istəyirəm ki... Ürəyim sınıf, sən orada bir üzr istəyirəm də. O 5 otaqlı ev sənin qardaşın oğlunun evidir. Qardaşım oğlunun evidir. Bəs sənə tikilən ev var ha, o neçə otaqdır? Evi o da 5 otaqlı. O da 5 otaqlı. Onu deyirəm də, Körnur xanım. O 25.000-də 5 otaq tikməyəm. Körnur xanım. Bilirsiniz, kürsülü evdir də, 25.000 daşı, mumu, simentidir də, ayrı... Bunu sanuz edilir, 5.000 pul aparır. İndi mən deyirəm ki, yaqın özü ustadır, ya qohum əqrəbə yığışıb kömək edir ki. Buyurun, qoy Anar müəllim dedir. Valla, mən biraz danışdıqca yuxuluyurdum, amma şükür Allah'a. Sağ ol, Aykən xan, valla bir ayıldım. Yaxdır. Çox belə dəhşətli bir şeylər qularsam ki, ilahi, mən kətdə böyümüşəm, yoxsa bu resmokada böyüməmişəm. Ümumiyyətlə, siz hansı diyardan gəlmişsiniz? Mən bu sizin diyara sığışa bilmirəm. Allah səni niyə bu tiksin? Gəl, əydə oturaq, biraz düz danışaq. Olarmı? Sən mi danışıram? Deyirsən, qardaş oğlu Elşad müəllim, səni istəmir. Qardaşın arvadı səni istəmir. Orada bəni, ümumiyyətlə kimsə gəlirsə, dünyayı sizi istəmirlər. Sən də elə bir 17 yaşın var, Nazlı xanım gündüz ortada diyanmırsan, deyirsən, xeyr. Sən mənə deyirsən, rədd ol, mən gəlmirəm. Bir eşi olur, ayarlar. Asana qurban olur. Bəs o biri qohumlar necə? Yox, bu şeylər, bizdən bir az... Ağlama, niyə ağlayırsa, anam müəllim? Yox, başıma da öyrə, dur, bizdən necə? Axı, qarşı tərəfi ümumiyyətlə görməmişik. Biz bura, yenə deyəmək. Ağlama, ağlama. Bizdən, bu studiya başına məni pil döl, məkid döl, söhbət bununla gəlir. Ağlama, ağlama. Bu qədər ona da... Sakit, sakit ol, sakit ol, sakit ol. Çox, sakit, sakit. Sakitləşək, sakitləşək, düz deyirsən. Sənin qardaşın, bacın olsaydı, sənə o söyləyə eləməzdi. Mənə bax. Uman ayrılıq, dad sənin əlindən, aman ayrılıq. Məndən can cövhərin, uman ayrılıq. Qəlbimi zülmünlə ram eylədikcə, qəlbimi zülmünlə ram eylədikcə, içimdə illəyən kəman ayrılıq. İçimdə inləyən kəman ayrılıq. Aman ayrılıq, yaman ayrılıq. Aman ayrılıq, yaman ayrılıq. Bax, sakitliyə riayət eləyək. Yaxşı, ana.
düz deyirsən. Sən qardaşın bacın olsaydı. Mən özü ərköyünüm, mən özüm. Yo, indi dayı ərköyünü qoy qırağa. 70 yaşım var. Yenə də siz burdasınız. Mən sizə görə yenə də ərköyünüm. Sizə görə mən yenə. Can. Sağ ol, sağ ol. Qurban olaram sənə. Göydə Allah yenə sizə ümid edirəm ki, mən sağ olurəm, sağ ol. Bir dəfə sakitləşək. Sağ ol. Sağ ol. O duaların için de teşekkür ederim. Oldu oldu. Allah'ım. Hem işe duyuyorum. Ben neyim kendi? Evet olsun. Derim ay Allah. Dedesimizi babası. Ay Allah. Dedesini sağlamaz olsun. İndi kulak as mene. İndi mene kulak as. Ben danışım sen mene suallarımı cevaplandır. Yaxşı. Bak deyirsən ki, mən atamana mərköyün büyüdü. Sənin gözlərinə qurma. Daha ərköyünü qoy bıraq. Qoy. 70 yaşında nə ərköyün? Mən indi durum evdə deyim, mən ərköyünə qoy. Nə olsun, siz varsın, mən ərköyün. Yox, ərköyünü qoy. Bak, siz mənim atamla yaşıtsınız. Yəni, artıq mənim yaşa çatmışsınız. Allah sizə bu ömrü verir. Bu ömrə qiymət verək. Düzdür mü? Biz bir də gəlməyəcəyik axı bu dünyaya, düzdür. Elə eləyək ki, bu həyatı yaxşı yaşayaq. İndi qardaşın oğlu bu hərəkəti eləyib. İndi biz efirdən də bir çağırış edərik. Qardaşın oğlu bəlkə bizə baxıb. Ona görə, bax, mən efir vasitəsilə istəyirəm, müraciət edim. Elşad, sizə müraciət edirəm. Bizimlə əlaqə saxlayın. Bu xanımı qohumlarına müraciət edirəm. Bizimlə əlaqə saxlayın. 70 yaşında qadın, sizin əziziniz, doğmanız, qan qohumunuz, süd qohumunuz hal-hazırda səfil həyat keçirir. Niyə qocalar evinə gedib qala bilər? Yox, yox. Mən pulum var, mən qocalar evinə gedim. Mən bu səhəri əlməyəm. Birinləri xoşlarım, kanalı birinə qoca gəlmişdi. Onun qardaşı oğlu gəlmişdi. O dedi ki, mən qocalar evinə gedim. Mən başa düşdüm. Bu insan istəyir öz evini geri alsın. Adli bir otaq olsun. Birisiniz, mən belə başa düşdüm ki, bir dəqiqə, mən belə başa düşdüm ki, mən sizə bir söz deyim. Bu qadın ailə qurmuyub. Həmişə tək yaşayıb. Həmişə tək yaşayıb. Tək yaşayıb, öz əli, öz başı düşdürüz. Heç kimə mane olmayıb, heç kim də buna mane olmayıb. İndi də hal-hazırda elə bir şəraitə, elə bir vəziyyətə düşüb ki, o artıq müəyyən yaşa çatdıqdan sonra o ailənin içində də dolanmaq onun üçün çətin olur. Başa düşürsünüz. Bunun qardaşı oğlu aparır yanına. Orada yaşasın. Görünür. Sizdən üzr istəyirəm mən. Heç sifətini də görməmişəm. Bəlkə heç görmək qismətdə olmayacaq. Amma buna pis eləməyib. Xeyr, eləməyib pislik. Bu sığınacaq kimi aparıb öz evində 5 otaq tikib. Ay, könül xan, başa düşdüm. Bu pis eləsəydi, 25 minini qoyar cibinə. Bağışda o, siz demişdiniz, o pişiyə bir kürk çıxalmaz demişdiniz. Verən ki, buna da verərdi, deyərdi yaşa. Anar müəllim. Bu 5 kürkül ev tikib. Anar müəllim, mən sizi başa düşdüm. 5 otaqlı ev tikib. Bəli. Hal-hazırda maraqlanmır o ana hardadır, bilgi hardadır. Baxı, evin içində bir yaxın, birinə pis olsun. Bütün ailə ilə heç kimin arası yoxdur. Başa düşürəm, bilirsiniz necə? Gəlin biz... Bu tək qadın, tək qadın üçün. Valla çətindir, o ünsiyyət qurmaq, o insanlarla... Bu artıq... Çox çətindir. Artıq bu xanımın, bu ananın xarakteri elə formalaşıb ki, bu adam təkliyi sevir. Və bütün ailə bunun nazı ilə oynamaz axı, xanım. Başa düşdüm. Amma yaxşı, bu qoy ayrı yaşasın. Nə naz oynayın? Kirayədə yaşayır, hə? Qoy gəlib bir qohum maraqlansın da bundan. Mən indi bilmirəm, bəlkə maraqlanır. Mən də bilmirəm, valla kim maraqlanır sən? Heç bir qohumun. Bacın oğlanları, bacın qızları, qardaşın oğlanları, qardaşın qızları. Bakıya bir bacın qızı var, iki nə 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 bacın qızı var, gəlib yanıma. Məhtarədə iradə kimdir? Bacım qızıdır. Bacınızın qızları? Bacım Rəhmədə gəlir. Amma onlar Bakıya yaşayır. Onlar mənim yanıma bir dəfə gəlir. Ondan sonra mənim qovum gəlmir mənim yanıma. Bir dəfə gəliblər? Heç şəhə, bir dəfə gəliblər. Neçə vaxt ərzində bir dəfə gəliblər? Keçən gəlir orada. Heç onda heç kim gəlməni sevmir, mən qoşulurum, mənim evim olsun. Bəlkə sən deyirsən ki, heç kim gəlməsin mənə, onlar da hamı çəkilir kənara ki, gedəcək sahibə xala, sahibə bir bizi qovacaq. Özü demiş ki, Əlköyün bey, bay, könü xanım, heç kim istəmir gəlsin. Niyə mən heç kim istəmir? Bu deyir ki, bəl. Niyə
Niye ben hiç bir şey? Ham da işlerim ama bir gelen yok. Ben adım hiç öyle gelen yok. Ben ona göre hiç kimde hiç yok. İsteyirsen gelip aktarsınlar seni. Gelsin aktarsın. Ne olur gel baksana. Hayır sorma. Bak sahibi ana. Bak misal üçün bir kardeşin oğlu, bacın kızı farkı yoktu. Kimse gelse sen onları evinden karşıtma. Onlar gelecekler. Atalarının, analarının iyini senden alacaklar. Gelecek biri bir bazarlık gelecek, biri bir çöreği alacak, et alacak. Ben de onu sevdim, ben de onu sevdim. Yani hamı seninle maraqlanacak, başa düşürsen. Ben de onu sevdim. Ama gelen yoktu. Herkesi kaşkındı, dağılıp bir yana, herkesi. Hiç bilmem ki, eş bazı uşağı, kadın uşağı, haklı. Hamısı dağılıp. Ay bacım, Ayana, sen o evden niye istemiyorsan yakışı? Bu tikip de, kürsülü ev tikip. Keş de orada yaşadı. Ay kardeş istemiyorum. Arbasma kardeşim. Gel o evi bir kaysın ya. Sahipleştirmiş ya onu bir deyin. Her köyün yaşıyor. Buna geçsem. Bunu kim sarsın? Gel sapasın sarsın. Ben Allah'a şükür. Paltamda yürüyorum. Başımda yürüyorum. Evimi temizleyeceğim. Bazalım deyip. Beni kim saklayacak? Aferin. Benim indi kıçamarı ona göre bilecek. Kıçama göre Ve sen kiraya pulumu nece verirsin? Benim pecialım pecialım. Bir nene yalanır ki benim kuru çöreğim bana gelip o kuru çöreği sana diyelim ki koyayım zorla kiraya pulumu. Yadlar size kömeğiliği? Elir yaddan elir. Yaddan elir ha. Eşit kardeşliği ana. Ha? Eşit kardeşliği bu kardeşliği. Eşit eşit. Fere eşit. Ben bak 25 bin sene hadi verin pulu. Ben sizden ümitsiz sevmem. Anar Melih, Anar Melih. Böyle böyle bu boyda. Anar Melih. Anar Melih. Ümidim yok. Ben devlete şey. İsteyirəm Bəhmən müəllim danışsın. Qoy onu dinləyək. Allah samaya bibinin, sahibə bibinin. Vallahi üzündən gözündən nur tökür, gözəl insandır, yaxşı insandır. Laçın cəmaatı, Mərd cəmaatı. Qocaq cəmaatı. O cümlədən Azərbaycan anasıdır da, Azərbaycan övladıdır. Bu qlobal məsələdir. Bu qardaş, bacı arasında, qardaş oğul arasında, əm oğul arasında. İndi qardaş oğlu da görüb tənhə qalır, dövlət tərəfindən də bir otağına kompensasiya pul ayrılıbdır. Buna deyib, bibim da orada tək qalmasın, aparım həyətimdə. Bəli, bəli. Bir ev tikim. Bugünkü gündə də yəqin haradasa biraz ərköyünlü, biraz də... Mən heç bir... Sən yaşdaşanda çaxlaşır. Biraz də yaşını nəzər alıb, yəqin indi haradasa yola verməyiblər ya... Özü tək yaşamaq üçün addenli bir evi olsun, bir otaq evi olsun, addenli xodu olsun. Yaqın haradasa Elşad başa düşər. Qardaş oğlu başa düşər. Başa düşər, yox, başa düşər. Sahib çıxar, bibisinə sahib çıxar. Sahib çıxar, indi sənə bir otaq ev tikər verər. Ev tikərsə, mən getməm oraya. Addenli bir yerdə, ora getmə də, başqa bir yerdə tikər. Yox, başqa yerdə pulunu versin, gedim şunqatı bir ofis kiralım, mən necə ki Allah verdiyi ömrü yaşayayım. Ev yox, sənə indi bir otaq, bu da yataqxanalarda ev satılmır. Bəlkə maraqlana görə, belə deyək ki, müraciət eləmək olar. Yəni, siz gibi görüşəsiniz həmin şəxslə. Əlaqə telefonu olsa, maraqlanmaq olar, tanmaq olar Elşad. Bilirsiniz qardaşınız oğlunun evi harada yerləşir? Sarayda da nə? Sarayda. Saray qəsəbəsində. Sarayda, Sabit Sədrin təminləsi vermişsiniz. Sarayda, Sabit Sədrin, onun nəməsi vermişsiniz. Örgənərik, örgənərik. Bilmirəm, öyrənərik. Örgənərik. Tağım əlimə də söz verək, Tağım əlim, buyurun. Tağım Hüseyinov Azər Hüquq Mərkəzinin direktoru. İspes kanalı görürüm, özə oraya çoğun çoğun... Sən dünya televiziyasında tağını görmürsən, elə yapışmasın. İndi burada gəlir, min Allah... Həftədə iki dəvə, bir dəvə gedir ora, iki dəvə gəlir bizim evə. Tağım əlim köməkdir. Amma ağlıyordun indi gülürsən. Qurbanam tağım əlimə, tağım əlim burada məniz belə görür. Orada yaxşı geçin, sözlə danışın. Hə, qoy danışsın, imkan verir, qoy danışsın. Valla mən doğrudan indi o adamı dindirsək, qardaş oğul. Deyəcək, 25 minə hansı iqid 5 otaq ev dikə bilər? Bir adam üçün 5 otaq ev dikib, bu tarafat deyil. Yox, gələcək üçün özünə təminat deyil. Mən elə onu fikirəm. Ən azından, yəni nə qədər ömrü var, 5 otaq onundur da. Özünlə hara aparacaq, onunsa da uşağı da yox. Yəni, mən istəyərdim ki, biz o bəydən onu xahiş eləyək. Biz dağa daşa düşməyək, ay nə bilim, bu tərzim. Bir dənə belə hasar oxşan bir şey çəksin. Yox. Yox, yox, yox. Hasar oxşan. Yox. Sən öz mal və yiyədir, özgəsin malına nə işin var? Bu deyir ki, xanım deyir ki, sağ məllim, xanım deyir ki, mənə sumqayıtdan bir otaq
Ha, onu da kişiye deyək ki, onu satsın. Bəli. Satmasın da indi bir yataq. Yox, pulu varsa eləsin. İmkanı var, bir otağı var. İmkanı varsa eləsin. Yoxdursa. Ay tağım, mən həyatın içindəyim, boş olur. İmkan yoxdur. Öz evinin böyründə də tək satın. Satar evi otur, satar tikər də, alar bilir. Satarsan, sizin nəzərinə satarsan. Hadi, mən eləyəcəyim ki, aflasın məhkəməsə. Qarşı tərəfə əlaqə satmaq. Gelin, gelin, dünya keviyyəcəm, ona mənə deyil. Mən istəyirəm ki, məhkəm edir. Elşad mənim. Elşad mənim. Elşad mənimlə əlaqə saxlamasa, bu problemin çözümü yoxdur. Elşad mənim gəlmə deyəcək, deyəcək ki, evi tipim gəsb olsun, xoto çəkdir. Yox, yox, denən o evi verirəm sənə. Mənim üçün Sumqayıtlı bir otaqlıyı var. Siz deyin, siz deyin ki... Biz deyədik, bax, köyün... Xayiş edin. Siz deyin, bax, siz deyin. Mən istəyirəm. Biz deyin. Mənim gözüm üstə, deyək də. Gözüm olsun. Bizdən nə gedir? Allah parası salama deyəcək. Bizdən nə gedir? Biz deyin, onu eləmək istəyirik. Üzümüzü tuturuq bir dəqiqə. Üzümüzü tuturuq qarşı tərəfə. Elşad müəllim, sizə üzümüzü tuturuq. Bibiniz Dünya Televiziyasının efirində yayımlanan üz-üzə verilişində iştirak edir. O, onun problemi var. Problemi də məhz sizinlə bağlıdır. Söylür ki, sizə verdiyi 25.500 manatı geri istəyir. Çünki ayrıca yaşamaq istəyir. Söylür ki, siz ona söz vermişsiniz ki, xanım üçün, anamız üçün bir ev düzəldəcəksiniz, orada yaşayacaq, rahat qocalığını keçirəcək. Sonda isə sizin həyat yoldaşınız tərəfindən, eyni zamanda siz tərəfdən hörmətsizlik görüb, küsüb və indi hal-hazırda səfil həyat keçirir. Üzümü tuturam bu xanımın, bu ananın qohumlarına. Siz tərəfdən zəng gözləyirəm. Heç kim qəbul edə bilmir ki, 70 yaşında ana küçədə olsun, bu vəziyyətə düşsün. Bunu kimə desə, heç kim bunu qəbul etməyəcək. Bilirəm, hamının ailəsində problem var. Elə bir ailə yoxdur ki, o ailənin problemi olmasın, çətinliyi olmasın, maddi tərəfdən də problem ola bilər, ailə daxili də problem ola bilər. Yəni, problemlər çoxdur. Amma bu onu demir ki, bibi, xala küçədə qalmalıdır. Axır bu boyda nəsildən bir nəfər adam olmalıdır ki, bu anaya sahib çıxsın. Sahib çıxsın. Bu xanımın bu hala düşməsi qəbul edilməzdir. Bir mənalı şəkildə. Tağım müəllim, söylədiniz ki, ancaq və ancaq Elşad olandan sonra biz, belə deyək də, bu məsələnin bir qismini həll etmiş olacaq. Təsəvvür edək ki, Elşad heç efirə qoşulmur. Xanım, əgər ona heç bir kömək olmasa, yəni Elşad bəy digərləri, əlaçsız qalıb xanım pul tələbi ilə bağlı məhkəmədə iddia qaldıra bilər. Elşad müəllimə qarşı ki, mən pulumu qaytar. Mən sizə bir sual verim. Məhkəmədə, məhkəməyə müraciət edəndə müəyyən ödənişlər olur. Mən heç vəkilin ödənişini demirəm, amma bəzi rüsumlar olur. Xanım bu televiziyaya gəlib, bunun qayıtmağa yol pulsu belə yoxdur. Bu məhkəməyə müraciət etsə, vəkilsiz bu işi necə oda bilər? Yox, bilirsiniz, vəkil məsələsini də əll eləmək olar, amma orada rüsumlar var deyə. Tutaq ki, məbləq indi 25 milyonda ola bilsin. Yəni, çünki onu təzə yeni qanunvericiliyə əsasən, hər məbləğin öz rüsumu var. Yəni, orada hesab bilsən, əvvəl 500 manatdan yuxarı 30 manat edirdi rüsumları. İndi, misal üçün, o məbləğə təxminən aradası 200 manat yaxın, belə bir civarda təkcə məhkəmənin büdcəsinə pul ödəməli rüsum. Dövlət rüsumu. Hə, sırf dövlətin məhkəməsi qoyduğu rüsum. Bu xanımın məhkəməni udmaq şansı var mı? Əlbəttə var və mən çox istəyərdim ki, Elşad bəy özü qoşulsun efirə. Ola bilsin, onun deyəcəyi sözlər var. Ola bilsin, bəlkə də aralarında bir yazılı razılaşma olub. Heç nə bilmirik biz. Bəli, biz heç nə bilmirik. Hansı bir razılaşma olub, hansı bir sənədə qol çəkmirsən? Yox. Bax, getdiniz bankdan pul götürdünüz. Pulu götürən kimi verdin ona. Hə. Evə gətirmədin, öz qaldığını. Kim qol çəkdi, götürdü pulu? Mən qol çəkdim, o götürdü, amma intiyazı. Başqa adam götürdü. Aydındır. Mən onu soruşuram ki, xanım özü bəlkə qol çəkməyib, o çəkib. Amma xanım özü qol çəkibsə,
Bank təsdiq gelir bir gündə 25.500 manat xanıma məxsus. Hə, demək götürdünüz, götürən kimdə verdiniz? Hə, də o apardı, o apardı. Da mən də inanım oldu, derim gelmək. Götürəndə bu yağın bankda verirsə kamerada da da düşür. Yəni bu. Deyim ki, vermək ki, cəmat hamısı oturuyordu, alırdı. Yox, o adam deməz ki, mən götürəm. İtiraf, itiraf, itiraf lazım. Sən bir gün qoxulamasın. Mən siz məni saxlayasın. Amma mən gedim ki, maddi, bu azalar, mehriman yaşı var. Siz mani edirsiniz ki, 70 yaş var. Ondan sonra üzbəz olmuş, belələri, pul oturuyor zaten. Kim saxlayıb gəlsin, mürafasını saxlasın, azad dedi. Azad dedi. Ondan sonra da siz də mənim bağışlam. Söğüş söymə. Yoxa şey paltarımı yuvyamışım, döşəyim atladı, dedim ki, mən ki, lazım olumda, üzüm göstərim, qatıq olumdur, blok olumdur. Gəldim ki, onun gəlini apar qoyub öz evinə, ondan sonra dedim, hə. İndi öz aramızı, sən paltarı bu onun arvadı, niyə, niyə? Yox, həl elədi ki, mən oradan pişkəm çıxam gələn, onu həl elədilər. İndi, ana, gəlin belə danışaq da. Hə, hə, hə. Doğrudan üzündən nur yağar, amma bəzən görürsünüz ki, bəzi kaprizlərlə evdəki heyəti insanlar bezdirə bilir. Onlar da huzur pozulur da evdə bildiz nətər. Və sonradakı dinlənən tərəfdə də, yad tərəfdə də, o da dinlənir ki, budur. Mən belə düşünürəm, artıq çözürük də bu problemi. İndi Ayana, mənə qulaq as. Bilirsən ki, gəlin mənim paltalarımı götürdü, apardı, hara qoydu? Öz otağına, öz yatdığı otağı. Hə, öz yatdığı otağı qoyub, qoyub. Ondan sonra mən gələndə gətirib verdim, alın, yana apar gecəm. Nəyəsə bunu yazdın? Hə, paltarların verdi sənə nə dedi? Dedi, çıx gedə evdə, hə? Yox, çıx gedə evdə yox, dedi, yapar get kəndə, yapar get. Mən bilim ki, oradan gəl. Apar nə? Apar get, apar get. Apar get. Mən də götürdüm o ən paltarlarımı yazdım, krokuma, ağlayana düşdüm, gəldim maşına mindim, gəldim 17-dən aşağı yendim, Sədən market var, Sədən marketin yanına gəldim. Qulaq asayım mənə, marketləri bildim. Mənə qulaq asın. Bax, sənə dedi ki, götür paltarlarımı çıx ki. Bəs həmin vaxtda evdə heç kim yox idi. Yox, qardaşım olmadı. Nəvələrinə, qardaşımın, belə deyək, qardaşı oğlunun uşaqları, heç kim yox idi. Yox, uşaqlar yox idi. Öz yoldaşı həyəti təmizləyirdi, həyəti aşağı sürdü. Öz yoldaşı kim? Qardaşın oğlu? Hə, qardaşım oğlu. Bəs o soruşmadı, ayana, hara geçsən, ay bibi? Dedərə geçsin, mən də ağlayıb, deyim ki, ağlayıb, çıxan gelim. Arxanca gəlmədi. Yox, heç, deyim ki, bilirlər, heç yanıma gəlməyib, gəlim görmək. Bəlkə bilmirlər harada yaşayırsa? Bilir, bilir, işləcəm gəl yanıma. Gəlib də yanıma? Hə, gəlib, bilirlər, gəlib ki, deyim ki, abara, biz mən neyim, bana pul verirsən, ölməyirsən. Dedi ki, qoy gün görürsən, görür nəsə olur. Elə onunla da geçir. Sonra iki gün qalib gəlmədi ki, bana heç olsa gəlim görmək ki, mamam verilməyə küçəs var. Bəlkə bir iş gəlib, qarşı tərəfin fikri. Lazımdır, vacib. Mütləq, mütləq. Bax, bayaq sən deyirdin ki, məni gəlib axtarmırlar. Amma indi isə deyirsən ki, qardaşım oğlu gəldi, bir neçə dəfə mənə baxdı. Qardaşım oğlu da şey gəlsə də, mənə eləmək ki, mənim qardıma qarıma soyuq edir, mənə çıxarmayıb yaxa. Axı, indi bunu mənə... Qardaşın oğlu hər dəfə gələndə sənə nəsə köməkli eləyir? Yox, nə köməkli? Bazarlıq mı eləyir? Yox, qardaşım oğlu heç şey yoxdur, fəhlə adamdır. Bir eləyir ki, evdə çörək. Əşi, fəhlə adamın bir dənə çörək almağa nə adiyyatı var? Bir dənə çörək almağa başa düşmədim. Nə valla? Valla kömək olsun, nə deyim? Yəni, bəli. İstəyirsiniz, vergül qoya bilərsiniz. Gələcək, ya necəsə axır telefon əlaqası eləyib, ondan sonra biz yenə də bir qərar verək də. Xanımla bağlı qərar vermək çox çətindir. Çox çətindir, hə. O adamla biz danışmamış, bəlkə deyəcək, ay qardaş, mən bunu axtaram neçə vaxtı, gah burada olur, gah orada olur, evini tikmişik, vermişik. Sən evini neçə dəfə dəyişmişsən? Mən işləmirəm, onun yanına girmişim. Başa düşdümə, sən ora göndərmirik. Sən ev, misal üçün, kirayə qaldığın evi bir il, üç ayda neçə dəfə dəyişmişsən? Heç bir dəfə olmuşsan, elə bir dəfə götürmüşsən, o ev orada qalırsan. Ayda nə qədər pul verirsən? 100 man. Qohumların da elə ora gəlib də, qardaşı oğlun da ora gəlib, bacımın qızları da ora gəlib. Onlar səni öz evlərinə aparmaq istədilər, bacın qızları? Yox. Amma bacı qızıya nə deyəsən, onun əri var, o başqa adamın ailəsi. Onun əri var, onun öz uzaqda, ona pandemi, belə xəstəlik var, onun sonra onlar da heç qorxurlar, gəlmirlər. Bacım qızında ikinci evin pandemiyaya düşürdü. Elə yaxşı gəlməyib, o gələrdi, sənə də 70 yaşın var. Ona görə deyirəm, deyir ki, yox. Xala, gəlmirəm, gəlsəm kəndib görəm. Düz deyir. Hə, ona görə mənim qadmağım gəlmirdi. İmanım nə deyil?
Yok yok, onu düz deyir. Ben onu, ben elimi yukarıda aldım, aşağıdaki. Ben sevgi gelin mahkemeye veren. Ondan sonra dedim ki, ben Dünya TV çağırken görüm, belki onlar bana gömü eledi. Ben bu soğuk kabahtan geldim, kış kabahtan geldim. Ben bu soğuktan kurtardım. Yani ben ümidim size. O da Zahir Baxşaliyev, iki tane naleci evlendirdi. Arzu otur evinde. Arzu mən, Ayana. Ana, mənə qulağa. Sən yəqin bizdə nəyisə görmüsənsə, bax, bu ərzəyinə bizə müraciət eləsə. İndi görməmişim, sizə ümid deyil gəlmişəm. Hə də, ümidlə gəlmişsən də. Gəlmişsən ki, biz sənə kömək eləyik, düzdür mü? Biz çox adama kömək eləmişik, biz çalışacaq sənə də kömək eləyik. Allah tarası sağlıqdır, Allah tarası ümid olacaq, böyük eləsə hamıza kömək eləyik. Sağ ol. Bir dəqiqə özür istəyirəm, mən bir sual verim də xanıma. Sizin o kəndin adı nə idi? Pizan kənd, Ağca kənd. Ağca kəndin sovetliyi var. Sovet sədri var. Ağca bəddədir. Yəni, əlaqanız var orayla? Yox. Sovetliyla? Bunun əlaqası yoxdur. Yox. Laçın cəmatı, o kəndin sakinləri mən yaxşı tanıram. Yox, orada da. Orada ziyalılar da çoxdur, şairlər də çoxdur. Ondan hüquq müdafiəçiləri də var, hüquq sahəsində çalışanlar da var. Yaxın eşidirlər, inşallah sizə köməkliyə olunar. Nə köməkliyəm? Efir vasitəsilə gəlin müraciət edək. Sahibə xanım Əliyevanı, bu ananı tanıyan varsa bizimlə əlaqə saxlasın. Bu ananın qohumları var. Bu ananı tanıyan insanlar var. Bu ananın keçmiş qonşuları var. Yəni, mümkün deyil ki, bir nəfər də olmasın ki, bunu tanımasın. Mümkün deyil. Bunu tanıyan insanlar bizimlə əlaqə saxlasınlar. Qaynar xəttimiz efirdə sizə təqdim olunur. Burada yazılıb, qaynar xəttə zəng edin. Bu nömrədən əlavə siz bizim efir otağımıza da zəng edə bilərsiniz. 018-648-0847. Təkrar edirəm. 018-648-0847. Xanım uzun illər Sumqayıt şəhərində yaşayıb. Sumqayıtda işləyib. Sumqayıtlılar yəqin ki, bu xanımı tanımalıdır. Onun iş yoldaşları var. Bax, istərdim, iş yoldaşları bizimlə əlaqə saxlasın. Qeyd etib, trikotaj fabrikində çalışmışsınız, düzdür mü? Xanımın iş yoldaşları bizimlə əlaqə saxlasınlar, xanım haqqında bizə məlumat versinlər. Əsas, önəmli, bizim üçün lazım olan insanlar xanımın qohumlarıdır. Sahibə Əliyevanın qohumları, üzümüzü sizə tuturuq, sizə müraciət edirik. Sahibə Əliyeva Dünya Televiziyasına gəlib, Dünya Televiziyasının efirində gedən üz-üzə proqramında iştirak edir. Onun problemi var. Xahiş edirəm, bizimlə əlaqə saxlayın. Xüsusilə Elşad, sizə üzümü tuturam. Bizimlə əlaqə saxlayın, xahiş edirik. Sizə eşitmək istəyirik. Zənglərimiz var, gəlin zənglərimizin birini qəbul edək. Alo söyləyək, anonim qalmaq istəyir həmin şəxs. Alo. Alo. Bəli. Alo. Eşidirəm sizi, buyurun. Alo. İbrahim müəllim, biz onu çox gözəl eşidirik. Buyurun. Alo. Eşidirik sizi, buyurun. Alo. Buyurun, danışın. Aha. Alo. Biz sizi eşidirik, xanım. Xanım, adam anonim olaraq qalsın. Aha. Mən o xanımı tanıyıram, mən ona qonşu olmuşam. Aha.
sizin yanında sahibe kalalım. O da çok güzel tahmin et, belki de adımı demirəm. Taç etmediğin daha mısın demişim? Çok zahmetsiz kanım, özü zahmet çekir. Onun baksa oğlu bakırdı ona. O sonra o evler söküldü, o arvada ev verdiler. O arvada anlattılar. Hələ özünkiləri, anda özünkiləri, çox gözəl qadındır, zəhmətkeş qadındır. Anladım, neynəmdir? Hayır, mən o gördüm sahibə xala. Allah ona can sağlığı versin, hayır fazla. Qalıb indi bu dəqiqə çöllərdən. Allah sana sənə can sağlığı versin. Təşəkkür edirəm, təşəkkür edirəm, çox sağ olun. Sizin keçmiş qonşularınızdandır. Adını çəkim edir. Eşitdiniz də nə dedi sizin haqqınızda? Ofisiyalın gəlinlərdən biri. Gəlinlərdən kimdir sə? Səsindən tanımadınız? Yox, tanım çox ard edir, dəyişir adı. Belə səsi dəyişir çox. Dedi, zəhmətkeş qadınsınız. Həmişə işləmişsiniz, öz zəhmətinizlə dolanmışsınız. Xanım, o bağışlı oğlu baxıb, Könül xanım, bağışlı oğlu... Hansı bağışlı oğlum baxıb sənə? Sən bacın oğlu baxır? Bir bacım var, bacım. Onun var nömrəsi, telefon nömrəsi olur. Onun nömrəsi yoxdur. Aa, bir deyək, söylədiniz bacınız qızı sizə gəlib gedib. Onun əlaqə nömrəsi var sizdə? Onun əlaqə nömrəsi var, evdədir. Onunla daşmaq sözdür, onun əlaqə... Onunla Elşadın nömrəsini elə tapa bilərik. Təbii ki. Kınış da bu olur, bağışlı olub da. Bu Elşadın nömrəsi mən özüm müdürüm görüb çünki onda var yoxdur. Əmrisi olub da. Yox, evdə, efirdə, bilmir nömrəni, bilmir. Qadın alın, qadın alın. İndi elmək düzü, Elşadın nömrəsini eləcəm, danışasınız. Hə, danışalım. Ondan sonra Elşad deyəcək ki, mənim heç bir şeyim yoxdur. Dünən nə danışmıyor, mənə belirli. Ay, mama, adanın kağızını verəcəm. Deyim ki, mənə, ax, Muhammad danışmıyor, adanın kağızını verəcəm. Mən sənə adıq gedirəm ki, sən mənə o söz deyəcəm. Deyirəm, mama, ya yoxdur, ya var yoxdur. Mən onu demişəm. Xanım söylədi ki... Sabahsız adamdır. O nigən nədən... Hələ də yetməyir. Bak, qulaq asmalı ama. O qadın söylədi ki, zəng edən xanım. Dedi ki, sizə bacınız oğlu da baxıb. Bacın oğlu da baxıb sənə. Bacım oğlu varını geri baxıb. Onda o qardaşınız oğluna. Yəqin o qardaşınız oğluna. O qardaşım oğlan danışır. Mənə özür istəyirəm. Deyə görüm, o Sovet sədrini tanıysan adı familiyası. Sarayda olan sabit. Yox, sarayda olanı tanımıram. Yox, adım familiyada tanımıram. Ama bilin ki, orada sabitləri var. Nədən ki, gəldi, mən küçəm var idi, getim... Bəlkə bələdiyyənin müdürün deyirsiniz? Yox, bələdiyyənin... Efir vasitəsilə bir daha müraciət edirəm. Sahibə Əliyevanı tanıyanlar, bizimlə əlaqə saxlayın. Qohumlara üst tuturam, sahibə xanımın qohumlarına, ailə üzvlərinə, doğmalarına. Sahibə xanımı tanıyanlar, xayiş edirəm, bizimlə əlaqə saxlayın. Qaynar xəttimizə zəng edə bilərsiniz. Efir otağımıza aid olan əlaqə nömrəmizdə təqdim olunur. Efirdə görürsünüz 018-648-0847 bizim efir otağına aid olan əlaqə nömrəsidir. Sumqayıtlılar, sizin zənginizi gözləyirəm. Çünki xanım Sumqayıtda yaşayır. Uzun illərdir, 1993-cü ildən bugünə qədər Sumqayıtda yaşayır. Allah can sağlığı versin, xanımı tanıyanlar bizimlə əlaqə saxlasın. Qohumlar, Əliyevlər, çünki xanımın soyadı Əliyeva. Sahibə xanım Əliyevanın qohumları, sizə üzümüzü tuturuq, bizimlə əlaqə saxlayın. Ola bilməz ki, heç biriniz, ola bilər kimsə baxmır. Amma deysək ki, heç kim baxmır, bu mümkündür. Şönül xanım, bələdiyyə də müraciət eləmək olar da. Saray bələdiyyəsinə müraciət eləmək olar da, yəni bir də əlaqə saxlasın. Elşad kimdir, familiyası, adı? Həmə adı var. Məlumdur da, indi yaqın telefon nömrəsi adı bələdiyyədə olar. Amma Könül xanım, mən də başlayıram ki, bu xanım ilə perikmiş göyərçin kimi təkcə indi təklənməyib. Yəni, bir ildir, bir il üç aydır və s. Görürsəm ki, adı... Şildən artıqdır. Yad qonşunun zəngindən sonra bildi ki, bunun bazısı oğlu buna baxıb. Təkcə insan bağışlama necə ola bilər ki, gəlib düşsün, düz dünyaya, Bakı şəhərə... Anar müəllim, xanım söylədi ki, hələ o vaxtı bacısı oğlu idi, qardaşı oğlu idi, bilmirəm, amma gəlib gedirdi. Qardaşım oğlu. Qardaşı oğlu olub, o dəqiq bilmirdi. Qardaşı oğlu olub, həmin qardaşı oğlu, Elşad, maraqlanıb eləyib. İndi bu aralarında pul problemi olduqdan sonra bir-iki dəfə də gəlib,
Ondan sonra ümumiyyətlə maraqlanmır. Bilirsən, insan erkek o deyil, bu figur kimi mən ortada otururum. Ümumiyyətlə bu 5 nəfəri saymayayım, deyim ki, bütün mənim danışıqlarım Peyğəmbər ayəsidir. Bu belə deyil. O qarşı tərəfi biz dinləməmişik, qarşı tərəfdən heç kim dinləməmişik. Qadın deyə yaxşı qadın olur. Yaxşı qadın deyə gəlir çıxır da biz görürük bunu. Biz bilirik ki, əla qadındır. Biz bilirik rəhmət keçdi, işləyir. Gəlin bir sual verək, zəng var. Həqiqət xanım kimdir? Həqiqət. Elşanın yoldaşıdır. Kimin? Elşanın yoldaşıdır. Elşadın yoldaşıdır. Vəssalam. Aha. O zəng eləyib Efrə. O, odur. Nə deyir? Həqiqət xanım, söyləmişsiniz ki, araşdırmamış biz xanımı çıxartmışıq. Bəs indi efirə çıxartmışıq ki, araşdıraq da. Bəs üzümüzü bəyatdan veriliş başlanan ilk dəqiqədən söyləyirəm ki, qohumlar bizimlə əlaqə saxlayın. İlk dəqiqədən deyirik, biz sizi eşitməmişik. Biz sizi eşitmək istəyirik. Bu xanımın dediklərinə əsaslanırıq. Sizi eşitmək istəyirik. İndi isə siz zəng eləmişsiniz, deyirsiniz ki, yaxşı bax. Efirə qoşulun, xahiş edirəm. Aha. Biz, belə deyək, Həqiqət xanım söylür ki, mən o anaya çox yaxşı baxmışam, onu çimizdirmişəm, onun dırnaqlarına qədər təmizləmişəm, qulluğunu tutmuşam. Bir dəqiqə... O sənə çay verməyib? Başqa şey demə. Yaxşı, başa düşdüm. Aha. Amma bax siz söyləyirsiniz ki, Həqiqət xanım sizi təkdir. Axırdan eləyirdi. Axırdan eləyirdi. Heç mən də buraya çıxmayırdım. Mənim emrət kimi eləyirdi, el məsuliyyəti kimi yaxşı. Buyurun. Mən nədən şübhələnirəm, bu açıq deyimdə. Görən, deyil, görünən nə bələdir da. Həqiqət xanım, bütün ailələrdə var o. İnsan hissələndə öz şahına da 1000 dənə söz deyir. Ola bilsin, əsəbləşir. Bu da deyib, bildiriz də kaprizə filan, əsəb, ged o yəndə qaldı. Yəni, bütün evlərdə bu söz söhbət olur yəni. Biz bunu şişirmək... İcazə verin. İndi ekspertlərimizin Allah sanısa qələsin. İcazə verin, mən bu xanımı... Aparım o ailənin içinə, barışdırım və bir onların da dilindən bir iltizam deyilən bir sənət alım ki, kağız alım ki, səhərsi günü bu xanımı çölə, bayraq, yəni küçəyə atmasınlar. Bu xanıma yaxşı qulluq eləsinlər. Ömrünün qalan hissəsini üzr istəyirəm bir dəqiqə. Ömrünün qalan hissəsini indi... Büyündən səhərə etibar yoxdur. Ölüm qaşının gözünün arasındadır. O məsafəni də qurban olduğumdan başqa heç kim ölçə bilmir. Əlbəttə. İndi bu yaşında bu xanımı doğrudan da indi mən Həqiqət xanımı da qınamıram. Bəlkə də elə Həqiqət xanım yaxşı baxıb. Biz gedək oturaq, göstərsin evin. Aparım mən öz maşınımla. Gedim, girim o ailənin içinə. Mən bir xahiş eləyim, bir münasibət qurmanlarla. Həqiqət xanım, bilirəm, bizi izləyirsiniz. Ünvanınızı zəhmət olmasa. Nə deyirsən? Zəng edin bizim. Olar mı? Redaktorlara söylün. Qoy, biz sizinlə əlaqə saxlayaq. Borcumuzdur. Yox. Eləməli, inşallah yaxşı olar. Mən Laçın cəmaatını yaxşı tanıyıram. Onu çağır götürüm. Başımı kəsirəm, gəlib görürüm. Estağfurullah. Yox, mənə lazımdır. Mənə lazımdır. Cinayət işləki. Ümitləyib gəlmişəm. Mənə lazımdır. Sağ olun. Biz çalışarıq. Biz çalışarıq. Xahiş eləyər Yerşaddan. Sənə haradasa bir otaq ev alar, verər indi. Çalışarıq, barışdıraq. Mən onun yanında olmam. Biz sülhünə. Gələyim, tək yaşayarım. Mənə lazımdır. Tək yaşamaq istəyir. Tağım əlim. Mən... İnşallah. Sahibə ana, tağın çox istəyir sən. Bəhəl vəziyyət, tağım əlim, üç-beş kanalı tas çəkdir. Yenədir. Yenədir. Bazara gəlçə Ay başına deyim. Space-i gidəndə Space-dən danışarsan. Dünya TV-yə gəlmişsən, Dünya TV-yə. Dağım.
Gel. Allah canımızı sağlamak. Bağak Hanım. O güzel insan var ya senin yanında eleşen. Görsen ne güzel teşrif eder. Güzel. Allah'a and olsun. Doğumlardan başka adam olsa içim kalmır. Yok. O da senin kanındı, canındı. Kardeşim oğul ne demeydi? Sen onun birisi sen. İndi gönedir. Yok yok istemiyorum diyen de bu gün istemedin, sabah istemedin. Kutarsın da bu küsmeyi de. Ölene kadar küsme olur. Ne kadar küsü kalmadı. Koy götürsün sen yaparsın. Yok. Ben sen görsen... Yok. Ben ne istiyorsan? Yok ben istiyorum ayrı yaşamak istiyorum. Ben istiyorum ki ayrı yaşamak. Adı ayrı evim var da yaşa orada. Ben size demeyeyim ki bana devletin pul ayrı verin. Ben derim özüm. Ben öz alın terimi. Bak böyle alın terimi. Gece var, gündüz bak ben ne istemişim. Oraya gireceğim ve yiyeceğim. Yaxşı bak şimdi Könül Hanım özü yaparsın sen ne tabi. Lazım değil. Onu da istemişsin. Yok. Yok. Pulun istiyor da. Ben geçsem de. Ben ümitliyim gelmişim buraya ki siz bana pulumu alırsın. Burada bana pulumu verirsin ben gireceğim. Elşat, Elşat, Həqiqət Hanım, Elşat müəllim. Elşat Hanım. Müəllim, elə aparım pul alın, pul alın. Pul deyelim, pul alak da. Biz pulun istedik de Allah. Pulun getirin al. Ya pulun alak ya başka bir ürün isteyen yerde bir otak. Ben gelip Cumhuriyet'e de... Belki pul al, almak adına aparım olan bir otak da. Bir otak sana lazım diyor. Eşittir hocam. Alıp verer de bir karşı yer. Yetmez de eşittir. Hem de pulunu al. Hem de pulunu alak. Başa düşürsünüz. Yani çalışarak. Biz aparak, görüştürek. Yok lazım görüşmeyin lazım. Ben sen başında oturacaksın. Yok, başında oturmasın. Yok lazım değil. Allah tanısın. Çok harika köyünsün. Ben istemiyorum ki oraya gidelim. Çok. Ben öyle bileyim oraya gidelim. Sen kurban olarak. Ben istemiyorum ki oraya gidelim. İstemiyorum başına. Konuşun da zengelim ki. Belki konuşumu da dinleyelim. Eşat dedim yadım. Bilmirəm hansı konuşum. Valla. Alo. Konuşumu dinlerdi. Gerçekten tam neler çeşitli. Konuşumu dinlerdi zaten. He, konuşur da kulağa sak. Bir konuşur da evi yoktu kulağa sak. Karanlık bir şey. Alo. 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 Bəli, bəli, eşidirik sizi. Adım Xəyyam. Xəyyam, aha. Sistemimiz zayıftır burada, zayıf. Demek ki komşunuz Xəyyam zəng edib. Deyir ki, onu mən çox yaxşı tanıyıram. Çox yaxşı komşu olub, zəhmətkeş insandır. Xahiş edir ki, sizə dəstək olaq və sizin qohumunuzla sizi barışdıraq. Hamı onu deyir. Kömək eləyəsən, kömək elə mənə pulumu alın. Başıma, mən də gelib qapıda sığın, deyirəm ki, buraya maaşı bu, gecək. Bu kapriz neliyi, biraz bu erkek sönlüyü qoy yerə. Yox, erkek sönlüyü. Zəhmət olmasa bir dəqiqə. Yox, mən tərəfəm. Sən gedək evi göstər. Yox. Mən Könül xanımdan gedib oradan sənin maksimum dərəcədə çalışayıq, köməkliyə eləyək sənin... ürək istəyini yerinə yetirək. İndi mən ki, düz deyirsən. Baxışım eləmək ki, axşamdır. Sabahları gələrəm, səhər-səhər. Sən görüş yerindən biz gələrik. Görüş yerindən siz deyirəm ki, saray bir böyük yer döyük ki, gedir sənin tərəfdən, nədir? Bəli meşələrdə yer var, adlaş yer var. Oradan uzaq çay gedirsən, sabah səhərdir, böyle orada olur. Uzaq çay gedir. Demek o ünvanı təxmini sizə başa saldı ki, hansı ünvandır? Meşəllər. Meşəl Əliyev, soyadı da Əliyevdir. Magazinin qavarını bir dəqiqə ana, gelişim. ana bir dəqiqə sənə qurban olun. Qurban qoymasın başım, Allah çalacaq. Çox danışdın. Çox danışdın. Qoy, qoy, biz istəyirik bu məsələyi həll edək. Həll edək. Sizi də susturalım, cümağır onu. Tağı Hüseynovla əlaqə saxlamaq istəyənlər, hüquqi yardıma ehtiyacı olanlar, bəli, Tağı müəllimə zəng etsinlər, soruşurlar hansı nömrəyə ekranlarınızda gördüyünüz nömrələr Tağı müəllimə aid olan əlaqə nömrələrdir.
Düşünmeyin ki siz zəng eləyəndə Tağı müəllim telefonun götürüb söyləyəcəyi bəli. Xeyr, Tağı müəllimin səsini eşitməyib telefon dəstəyinə atmayın. Tağı müəllimin işçisi, köməkçisi telefona vurulan zənglərə cavab verir. Sizin probleminizlə tanış olduqdan sonra isə sizin üçün vaxt ayrılır. Həmin vaxtda siz Tağı Hüseynovla görüşəcəksiniz. Sizdən xahiş edirəm. Ancaq və ancaq həmin nömrələrə zəng edib Tağı müəllimlə görüşün. Dünya televiziyasına gəlib Tağı müəllimlə görüşməyə ehtiyac yoxdur. Çünki siz Tağı müəllimlə görüşdükdə Tağı müəllim efirə, studiyaya gec daxil olur. Efir canlı olduğu üçün o gecikir. Bəzən olur, bizə müraciət edən şəxsin problemini dərindən bilmir. Çünki o gələnə qədər problemi olan şəxs öz problemini danışır. Ona görə də sizlə xahiş edirəm, Tağı müəllimin nömrəsinə zəng edib, ona aid olan ofisdə görüşün. Dünya televiziyasında Tağı müəllim işləmir. O, tamamilə başqa bir yerdə işləyir. Gəlin belə ilə, nə edək? Hanım, başqa bir kanallara da TV kanallara. Müraciət edib mən bilən, elədim? Müraciət edib, amma hələ çıxmıb. Bizə çıxıb. Müraciət etmək istəyir, daha doğrusu. Amma bizə çıxıb. Belə deyək də, 2.50 müsbət qarşılayıram, sağ olsun. Yəni, deyir, öz maksimumdan aparıram. Hətta, dedi, pul almaqda da kömək edirəm. Sənə ev almaqda da bu tərəflərdə. Gidib, bəs təklif eləmək lazımdır. Buradan olmaz axı, məsafəli sifariş olmur. Getmək lazımdır, sənə götür. Çünki sən niyə lazımsan bir orada? Sən gedəndə birdən sual çıxar ortalığa. Birdən o təklif eləyəndə, daha müəllim deməsin ki, qoy gedim ondan soruşum. Ondan yanında da soruşacaq. İstəyirsən, Sumqayıtın filan yerində, filan otaqlı ev. Deyəcəksən, hə? Müəllim, üzr istəyirəm. Laf, səhərçi günü xanım deyir, pulumu tələb edirəm. Burada dələduzluq maddəsi yoxdur ki, qardaşı oğlumla qarşı dələduzluq edib eləm. Bu, həmən pula həyətində 5 otaq ev. Özünün razılığı ilə. Özünün razılığı ilə bir ildə orada yaşayır. Yaşayıb, bəl. Bax, üzr istəyirəm. İndi müəyyən səbəblərdən bilmirəm nəyə görə. Məişətlə məişət, başqa nə ola bilək? Məişət söz söhbəti. Bəl, bəl. İndi xanım deyir ki, mən yox, sınıf da qəlbi. Ayrı yaşamaq istəyirəm. İndi gedib bir ortaq məxrəcə gəlmək lazımdır, görüşmək lazımdır. İnşallah. Valla, indi adamı rəyə ağrır da, indi yaşlı qadındır. Əlbəttə. Niyə, imkanlar çərçivəsindən... Amma tağım əlindirikən, sizlə niyə bərabər getmədi, o orada olmadı. Bəli, təbii ki. Sən orada müəyyən suallar çıxacaq. Getməyəndən sonra mən orada təkdən alın. Yox, elə olmaz, bir elə olmaz. Anam, mən siz də gedərsiniz. Məmuniyyətlə gedirəm. Niyə getmirək? Hörmətli televiziya tamaşaçıları, artıq neçə dəqiqəmiz var verilişin sonuna? 5 dəqiqə. 6 dəqiqəmiz var. Artıq bizə ayrılan efir vaxtı da, belə deyək ki, azalır. Hacan? Qaran sıcağım oldu, gedə deməyəcək. Qulaq as mənə, qulaq as mənə, ana. Telefon nömrəsi var. Biz sizin, bəli var, biz sizin əlaqə nömrələrinizi götürəcəyik. Veriliş bitdikdən sonra sizin bacınız qızının nömrəsini götürəcəm. Onunla da danışacam. Eyni zamanda Elşad müəllim sizinlə də əlaqə saxlayacaq. Çox təəssüflər olsun ki, siz bizimlə əlaqə saxlamadınız. Mən sizi eşitmək istəyirdim. Həqiqət xanım zəng elədi, bir-iki kəlmə dedi, sonra da bilmirəm, konturunuz bitdi telefonunuzda. Bəlkə də xəcalət çəkdi, bilmirəm. Nədənsə telefon dəstəyini astınız. Amma sizdən xahiş edirəm, bizimlə əlaqə saxlayın. Siz bizimlə əlaqə saxlamasanız, təbii mən sizinlə əlaqə saxlayacağım. Çünki 70 yaşında ananın çöldə qalması heç də yaxşı bir hal deyil. Əksinə, bu sözün bitdiyi bir andır. İstəməzdik Azərbaycan qadını, yaşlı bir ana küçədə qalsın, bu vəziyyətə düşsün. Nə qədər də kaprizli olsa, biz hamımız yaşlılaşacaq. Həqiqət xanım, siz məgər 70 yaşına çatmayacaqsınız. İnşallah. Mən məgər 70 yaşına, Allah ömür versin, təbii. Allah ömür versin, hər birimiz müəyyən yaşa çatacaq. Hər bir yaşının öz kaprizləri olur, çətinlikləri olur. Başa düşürəm, yaşlı qadındır, çətinlik var. Başa düşürəm. Amma bu, o demək deyil ki, bu qadın küçədə qalmalıdır. Bu, o demək deyil. Qətiyyən bunu biz, yəni bu hala qarşı çıxırıq. Olmaz belə. İndi mənim atam kaprizlidir, mən onu küçəyə atmalıyam. Bu nədir?
Sabah mənim özümü də küçəyə atar axı mənim övladım. Düz. Çünki övladım məndə nə görəcək? Sabah onu mənə edəcək. Və ağzımı açıb söz deyəndə deyəcək nə tökərsən arşıda da gəlib çıxacaq qarşıma. O gəlin də pisdir. O qardaş oldu. Biz demirik pisdir. Biz demirik. Biz ona həyata gedəndə biləcəyik. Amma bu qadın bu vəziyyətə düşməməlidir. Yox, olmaz. Biz qarşı tərəfi qadını biz inkayləmirik. Biz ona şərait yaradırıq. Biz inkayləmirik. Bizim əlaqə saxlayır. Bizim inkayələrimiz biz nədir? Bu qadını qapıya aparmaq. Mən deməyim. Mən deməyim. İşsiz burada müzakirə elə. Məni müzakirə qov. Hamısı yaxşını mən pigər. Yox, yox. Sən yaxşısan. Mən deyəndə ağlama. Deyirəm ki, xahiş edirəm. Qabağını diz çökürəm. Gedə qapıya. Xahiş edirəm. Anar müəllim, anar müəllim, belə bitir. Gedə qapıya. Anar müəllim, anar. Gedirəm qapıya da gedəm illa. Ağlına da fərq illa fərq edirəm. Yox, niyə ayaq bunu? Mən sizdən xahiş edirəm, gedə qapıya. Mən də gəlirəm sizin yanınıza, yaxşı. Yox, mən sizin gəlib, gəl sizin yanınıza durmuşam da. Gəl siz mənə deyərsiniz ki, canım olur, gəl getirəm buradan. Ay, deyək, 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 insan olur. Olmaz, olmaz. Yox, olmaz, olmaz. Mənə bax, mənə bax, sənə dedi cəhənnəm o. O onunla öz çiynlərinə günah yazdı. Günah yaz, o günah bizə deməz onu. Hə, o günah bizə deməz. Əgər sənə o sözü deyibsə, bu yaşda olan insan o sözü deyibsə, onu bil ki, o bax bu çiynləri var ha, bu çiynlərinə günahların yazdı. Nə vaxtsa da onun özünə o söz deyiləcək. İndi özünə oldu olmadı, mən deyəm ki, bax belə, mənə kömək edin, mən, hə? Evi bizə göstərərsən, oturursan maşında. Gəlin belə eləyək, gəlin belə eləyək, artıq necə məsləhətdir? Gəlin bil. Gəlin mən sabah yandı, sabah gəlməyə sabah gedir. İndi görmüşsünüz, deyirəm ki. Hə, bu gün. Tapın, örgənin. Ersan nömrəsi mən sizə verim. Aydın. Verərsən danışarım. Gəl. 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 Ana, zəng gəlib, zəng gəlib, sizinlə bağlı bir zəngdir. Kim zəng edib, nə deyib? Sabah, sabah bizi izləyin. Sabah mən sizə deyəcəm, kim zəng eləmişdi, nə demişdi? Diqqətinizə görə təşəkkür edirəm. Deyəcəm. Sabah deyəcəm sizə.